Dostlar Xaçmazın dəmir yolu ərazisindəyik və bu dəmir yolu əgər belə demək düzdürsə, bu Xaçmazı demək olar ki iki hissəyə bölür. Yəni sol tərəfdə də evlərdir və sağ tərəfdə də yaşayışdır. Buradan əvvəllər bu gördüyünüz bu relslər və bu durduğum hissədən sakinlər üçün yol var idi. Hansı ki bu ətrafda yaşayanlar, elə bil bu ətrafda yaşayan sakinlər buradan gedirdilər, gəlirdilər məktəbə. Və hal-hazırda bura dağıldığı üçün bu yolu dağıdıb Cavid Qurbanov rels çəkib, özü üçün orada xaladelnik düzəldir. Ona görə bax, sakinlər məcburdur ki, bu yağışın altında bu relsin içiylə geçsinlər. Baxın, camaat qalıb yollarda, nə bir körpüsü var, nə bir gəzməyə yeri var. Bu yağışın içində gezirlər. Siz o məktəbdə oxuyursunuz, siz buradan gedib gəlirsiniz həmişə. Bax, indi yağış yağır, yağışda necə gedirsiniz? Baxın, sakinlər qalıb belə dəmir yolun relslərin arasında. Çünki getməyə yol yoxdur. Düzdür, danışmırlar, amma... Xanım, siz həmişə burada relslərdən istifadə edirsiniz gəzməyə. Yol yoxdur, hə? Yolunuz yoxdur sizin, relslərdən istifadə edirsiniz gəzməyə. Siz həmişə buradan gedib gəlirsiniz. Bəs bura nə əcəb bir yol yoxdur? Hə? Siz öz yolunuzla həmişə buradan gedib gəlirsiniz, xala. Bu suda, palçıqda necə eləyirsiniz bunu? Hara gedir? Bu forma olur da. Burada əvvəldən belədir, yəni yoxsa burada yol var idi, dağıldı. Bax, divarlar var, ha. Aha. Divarın kənarıyla gedirdik. İndi təzə məktəb tikiləndən sonra təzə kubinə içəridən çəkiblər. İçəridən çəkəndən sonra bayi tərəfi çəkməyiblər ki, yol da olub darısı qalır. Hara gedir? Düşürüb rəslərin arasına gedirik də. Bütün bax, cəmaat belə əziyyət çəkir. Baxın, bütün günü qalıblar reislərin arasında. Demək olar ki, Xaçmazı iki hissəyə bölən bu reislər, baxın, cəmaat bütün günü bu reislərin belə arasında qalıb. Nə cəmaat üçün doğru düzgün yol yoxdur, nə də körpü yoxdur. Körpü var bir dənə və o da o hissədə. Görürsüz yuxarıda. Ancaq bu biri tərəfdə yaşayan sakinlər hamısı bax, bu cür dəmir yolda reislərin arası ilə getməyə məcburdurlar. Bütün günü vəziyyət budur. Baxın, deyir orada, bütün sakinlər belə yolların kənarlarında qalıblar. Ancaq əvvəl bu sudan filandan burada yol var idi. Bura yəni ərazi idi, böyük bir ərazi. Buranı dağıtdılar. Cavid Qurbanov özünə bu tərəfdə ambar tikib, həmin ambara rels çəkdilər və ona görə də baxın, cəmaat üçün qalıb belə suyun içində relslərin arasında. Bu da Xaçmazın bu biri ətrafda yaşayan sakinlərinin vəziyyəti. Dağıtdılar, tökdülər. Hətta bura başqasının obyekti idi, səhv etmirəmsə. Bunu da əcəb edirik belə. Bu məntiqlə, bu zehinlə dağıdıb düz cəmaatın yerinin içindən çəkdilər belə dəmir yolu ki, özləri üçün orada ambar tikirlər. Böyük bir zavodun ərazisini alıblar, özləri üçün ambar düzəldirlər. Və bu sakinlər də qalıb burada belə yollarda. Buradan nəzərə almaq lazımdır ki, onlarla
bilmirəm, bəlkə yüzlərlə uşaq dərsə gedir. Valideynlər öz uşaqlarını aparırlar, gətirirlər. Görün, bunlar nə günə qoydular buraları. Bu cəmatın obyekti idi indi. Onu bilmirəm, yiyəsi kimdir, nəçidir. Yəni, amma başqa adamındır. Cavid Qurbanova aid deyil. Görün, burada ürəkləri istədi. Beləcə, istədiyi zamanda reisləri çəkdilər. Hə, deyə bilərlər baxandan sonra ki, burada əvvəl reislər var idi. O, burada deyil idi. Bir qədər kənarda idi və burada cəmat üçün geniş bir yol var idi. Ancaq indi burada yolu qalmayıb və bizim Xaçmaz cəmatı o suyun içindən gəzməyə məcburdur. Baxın, böyük sahəni alıb. Deməli, bunlar gəlib bu boyda sahəni alıb, özləri üçün var dövlət qazanacaqlar. Bu səbəbdən Xaçmaz əhalisi əziyyət çəkməlidir aşağı tərəfdə yaşayanlar. Görün, ürəkləri istəyib necə reislər də çəkiblər. Nə bilim, görün nə boyda bir ərazini alıblar ümumiyyətlə. Bilirsiniz, bu şeyləri biz çəkəndə hamısı elə bilir ki, bizim gözümüz götürmür ki, kiminsə nəyisə var. Hər kəsin kiməsə ziyan vurmadan, halal yolla nəyi varsa, Allah bərəkət versin. Ancaq burada bu boyda asfaltı dağıtdılar, baxın, reis çəkdilər. Halbuki bütün bunların sənədləşməsi olduqca böyük, mürəkkəb bir məsələdir. Yəni, burada kasıbın biri bir şey eləmək istəsəydi, bunu bacarmayacaqdı. Ancaq bunlar hər şeyi eləməyi, yəni neyi istəyirlərsə onu eləyə bilirlər. Görün, bu boyda asfalt dağıldı. Dağıdıblar böyük bir hissəsini. Buradan reis çəkiblər. Belə. Və buranı, bu boyda asfaltı burada dağıdıblar. Belə özləri üçün. Nə var, nə var bu boyda ərazini alıblar və özləri nəsə burada biznes quracaqlar. Yəni, bizim cəmatımız nə problemi var özləri bilər də. Kimə nə dərd yaradırlarsa, onlar vecdərinə deyil. Təki bunların biznesi yaxşı olsun, biznesi çiçəklənsin. Baxın, bütün dövlətə aid olan, özünün rəhbəri olduğu konsernində texnikasını istifadə edirlər günü bugündə. Belə dostlar, bu da bizim Xaçmazımızın real vəziyyəti. Baxın, ürəkləri istəyəndə hər şey mümkündür. Bax, beləcə dağıdırlar.